Aşıq Namikin evinə gəlmişik. Bəh, bəh. Bəs sazla qarşılamalısan. Xoş gəlmisiniz abi. Nə tərsiz? Sağ olun, sağ olun. Fərhad kişisizsiz. Sənə aldağlar açan vaxtınları. Siz dediniz de lal aşıq. Lal aşıq, o lal aşıqdır. Evləndim, 23-24-də də ayrıldım. Bu ikinin artıq nəvə oynadan vaxtıdır. Mən də demişəm. Birini evlənib, biri var hələ uşaq. Yo, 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 yo. Xəbərin yoxdur? Səhv elədim hər əməl həqdən gəlir. Dişrimi şeytan apardı, getdi. Mənlə sevincini bölərdi. İndi məni tanımadı. Cavanlardan əl qaldırın, kim bu mahnıları eşidir? Məndə sivir adlı nigarım danışmayır. Ehtibarsız halımı bir an soruşmayır. Xüsusi sponsor Məlhəm Beynəlxalq Hospitalı.